Sığınacaq prosesi ilə bağlı dəyişikliklərin qüvvəyə mindiyi vaxt mühacirlər Kaliforniya-Meksika sərhədini keçirlər. Prezident Joe Bidenin sərəncamı çərşənbə axşamı imzalanan kimi qüvvəyə minib. Bu sərəncama əsasən, gündəlik ortalama 2500 nəfərə çatdıqdan sonra sənədsiz mühacirlər üçün prosedur dayandırılacaq. Bu siyasət giriş məntəqələri arasında nizamsız sərhədi keçmə sayını məhdudlaşdırmaq və insanların mövcud qanuni keçid vasitələrindən istifadəsində təşviq etmək cəhdidir. Kapitoliyədə Konqres Respublikaçıları Bidenin sərəncamının problemi həll etmədiyini deyirlər. 126 gün öncə Joe Biden əlimdən gələni etdim demişdi. Ona sual vermişdilər ki, nə üçün geniş icra edici səlahiyyətlərindən istifadə edərək özünün yaratdığı sərhəd fəlakəti problemini həll etmir və 126 gün əvvəl o kameralara üst tutub mənim edə biləcəyim başqa şey yoxdur demişdi. Respublikaçıların prezidentliyə namizədi Donald Trump və digər respublikaçılar artan sərhəd keçmələrinin sayı ilə bağlı bir addım atması üçün Bidena təzyiq göstərirlər. Fikrimcə, bu administrasiyanın ən böyük nöqsanı bütün bu böhranın başlanğıcı prezidentin and içməsi günü başlayıb. Sərhəddə böhranı yaradan onun həyata keçirdiyi siyasətdir və bu, hansısa sərəncamla həll edilən deyil. Amma demokratlar deyirlər ki, ilin əvvəli respublikaçılar iki partiyalı qanun layihəsini səs verməkdən imtina etdikdən sonra bu sərəncamın verilməsi labüd idi. Respublikaçılar bu qanun layihəsinin çox güclü və yaxşı adlandırıblar. Donald Trump açıq şəkildə bu qanun layihəsinin qəbul edilməməsini istədiyini bildirməsindən sonra onların mövqeyi 180 dərəcə dəyişdi. Bizim istəyimiz respublikaçıların bizimlə bərabər addım atmasıdır. ABŞ sərhədində yerləşən Arizona ştatında icma təşkilatçıları ABŞ qanunvericilərin miqrasiya mövzusunda razılığa gələ bilməməsindən məyusdurlar. Arizona ştatını təmsil edən senator Mark Kelly deyir ki, Bidenin sərəncamı problemlərin bəzilərini ünvanlanıb. Bu həm də mühacirlər üçün təhlükəsiz olmayan bir vəziyyət idi. Bu, sərhəd patrulu agentləri, sərhədçilər və bu icmalarda yaşayan insanlar üçün təhlükəsiz idi. Bugün prezident sərhəd təhlükəsizliyi məsələsində yaxşı irəliləyiş olan addımı elan edəcək. Amma Amerika Vətəndaş Azadlıqları İttifaqı Biden administrasiyasının yeni sığınacaq prosesinin qeyri-qanuni olduğunu və məhkəməyə müraciət edəcəyini bildirib.